tarixi keçmişə nəzər salsaq, görərik ki, bütün müharibələr, dağıntılar, insan ölümləri və faciələrlə müşahidə olunur. Təəssüflər olsun ki, müharibə itkisiz olmur və azadlıq qurbanlar tələb edir. Elə buna görə də Azərbaycan mərd oğulları torpağımızın azadlığı üçün vətənimiz dərdi düşmən tapdağından xilas olması üçün canından keçdilər. Məhz onların canları, qanları hesabına Azərbaycanın əzəli torpaqları bərpa edildi. Sentyabrın 27-sindən başlayaraq Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları zamanı doğma, torpaq, vətən uğrunda canını fəda edərək şəhidlik zirvəsinə yüksələnlər həm də öz adını xalqın tarixi yaddaşına həkk etdilər. Onlar vətən, dövlət və xalq qarşısında öz borcunu sona dək ödəyib, qəhrəmanlıq nümunəsi yaratdılar. Milyonlarla insanın sevgisini, rəğbətini qazandılar. İşğal altında olan torpaqlar Ali Baş Komandanın İlham Əliyevin rəhbərliyi altında Azərbaycan əsgərinin yüksək döyüş qabiliyyəti nəticəsində Ermənistan silahlı qüvvələrindən azad edildi. İkinci Qarabağ müharibəsində Azərbaycan ordusunun arsenalındakı yüksək göstəricilərə malik olan müasir silahlar, texnikalar çətin relyefi olan ərazilərdəki döyüşlərdə üstünlüyə əldə etməyə imkan verdi. Mürəkkəb coğrafi şəraitdə düşmənin illərdir qurduğu istehkamlar Azərbaycanın peşəkar hərbiçiləri tərəfindən yarıldı. Təbii ki, Ermənistanın uzun illər işğal etdiyi ərazilərdə qurduğu müdafiə sədlərini tihdiyi istehkamları yarmaq peşəkar döyüş bacarığı tələb edir. İkinci Qarabağ müharibəsində qələbə həm də Azərbaycan ordusunun əskər və zabitlərimizin şücaəti, qorxmazlığı, peşəkarlığı, böyük vətən sevgisi hesabına əldə olundu. 30 ildir xalqımızın həsrətində olduğu torpaqlara, hər bir şəhərə, qəsəbəyə, kəndə milli bayrağımızı sancmaq hər bir əskər və zabitimizin ən böyük arzusu oldu. Hərbiçilərimiz bu yolda canlarını belə əsirgəmədilər. Əsil qəhrəmanlıq nümayiş etdirdilər. Uşaqlar, sizinlə kiçik bir video paylaşacağım. Zəhmət olmasa o videoya diqqətlə baxaq və ondan sonra şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad edək.
Bəli uşaqlar, biz xalq olaraq şəhidlərimizi heç bir zaman unutmayacağıq. Onları hər zaman hörmətlə anacağıq. İndi isə uşaqlar, zəhmət olmasa hər birimiz bir dəqiqəlik sükutla şəhidlərimizin ruhunu yad edək və ondan sonra növbəti dərsimizə davam edək. Buyurun uşaqlar. Zəhmət olmasa hər kəs ayağa dursun.